Azunov Novruz Cuma oğlu 1996-cı ildə fevral ayının 20-də Azərbaycan Respublikasının Gədəbə rayonunda anadan olub. 2002-ci ildə İlham Əliyev adına Gədəbə şəhər birsailı tam orta məktəbin 1-sinə daxil olub. 2003-cü ildə judo idman növü ilə məşqul olmağa başlayıb. 24 illik şərəfli həyat yolunda judo idman növündə bir sıra uğurlar qazanıb. 2003-cü ildə İlham Əliyev adına Gədəbə şəhər birsailı tam orta məktəbdə orta təhsilini başa çatdırıb. 2003 ində Azərbaycan Dövlət İqtisadiyyat və Humanitar Kollecin bankçi ixtisasına daxil olub. 2014-cü ildə Azərbaycan Respublikasının Mingəçevir şəhərində Minatan bateriyasında hərbi xidmət göstərib. 2016-cı ildə hərbi xidmətə başa çatdırıb və təhsilini davam etdirib. 2018-ci ildə məzun olub. 2020-ci il sentyabrın 29-unda könüllü olaraq cəfəyə yollanıb. Miçancə Murov dağ istiqamətində daha sonra Füzuli və onun kətlərlə çıxğından azad olunmasında iştirak edib. 2020-ci il noyabrın 8-də Şuşa əlində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. 2020-ci il noyabrın 14-də Gədəbəy rayonunda Şəhidlər xiyabanda dəfn olunub. Ölümündən sonra 3 müxtəlif medalla təltif olunmuşdur.